yaxınlarda Amerikadan bir həkim mənim analizlərimin cavabına baxdı və mənə məsləhət verdi. Bütün izləyicilərimizə də deyirəm ki, pərhizi yığışdırın, səhətinizə fikir verin. Yağlı yeməklərə, çörəyə diqqət eləyin ki, çox olmasın. Bu sözləri aparıcı Xoşqədəm Hidayət qızı Günaydın Azərbaycan verilişində deyib. O, az qidalandığı üçün səhətində ciddi problem yarandığını bildirib. Bir ildir səhətimdə ciddi problem var idi. Səbəb isə gün ərzində bir dəfə qidalanmağım oldu. Daxili orqanlarıma nə qədər zərər vermişdi, ona görə də diqqətli olun. Az-az, amma tez-tez yiyin. Yağlı yeməklərdən uzaq durun və səhətinizə diqqət eləyin. Mən bunu gördüm və istəmirəm ki, məni sevənlər də yaşasın.